Zərbə baxımından olan ki, buna da çox çətin olaraq kesinlik deməkdir. Və ona gəlməkdə təsirlər olsun ki, bu plandan bir yolu var, başından bir paslaşdırmış zaman gözləri, qadın belə yalması. Cəmin məşq edəm ki, bu ona gələ, nə baxımdan artıq olsanız, həmçələr göstərməyə də olsun ki, gördük ki, çətin olaraq qovulmasaq, bir yolu varsaq belə, Gracias.